Yaşıllaşdıran saatlı sakininden danışacağıq. O, hətta məzarlardan su çıxması ilə bağlı problemin də həllini tapıb. Tanımadığım olsa da, həmişə hər il bunları təmizləyirəm. Saatlı rayonunun Hazqasımlı kənd sakini Vaqif Həsənov 10 ildən artıqdır kənd qəbristanlığına qulluq edir. Gününün böyük bir hissəsini bu məkanda keçirən Vaqif dayının əməyi sayəsində 6 hektar ərazisi olan qəbristanlıq sanki yaşıllıqlarla əhatələnən parkı xatırladır. Səhər-səhər şəxsən 5 tamam 6-ya 10 dəqiqə işləmiş yatağından heyvanı çıxarıb bıraxıb bura gəlmişəm. Bura gəlmişəm. Hər gündə gəlirəm. Hacıqasımlı kəndinin sakinləri deyir ki, əvvəllər qəbristanlıq bərbad vəziyyətdə olub. Hər tərəfi kolkos, digər yabanı bitkilərlə əhatələnən bu əraziyə vəhşi heyvanların, əqrəblərin və zəhərli sürünənlərin əlindən girmək mümkün olmayıb. Onların bir neçə il ərzində həll edə bilmədikləri bu problemi Vaqif Həsənov qısa müddətdə aradan qaldırmağı bacarıb. O, hətta qazılan məzarlardan su çıxma məsələsinin də həllinə nail olub. Neçə dəfələrlə burada su çıxıb, aparıb başqa qəbrəstan, Mullət qəbrəstanda bastırmış o meyitimizi, salafana bükürdük. Bunun dörd tərəbin bir həftə, bir ay öz hesabına çəkdi, apardı, baş kanala kalitrə birləşdirdi. İndi gecə gündüz bu qəbrəstanını suyarır, gör bir dənəzinə çıxar, hamısı çəkir, götürür, gedir. İki yüz ildən çox yaşı olan bu qəbristanlıqda 4000-dən artıq müxtəlif növ ağac və gül kolları əkən Vaqif Həsənov təmənnasız gördüyü bu işləri özünə mənəvi borç hesab edir. Burada çalışmağın böyük bir səbəbdir. Atam üçün, özümün axirətim üçün, gələcəyi üçün, ruhum üçün, mən də sabah dünyamı dəyişəcəm de. Elə dedim ki, yox, elə başlayayım, bu yolu tutum gedim. Ayağım nə qədər yer tutub, burada mən əl çəkməyəcəm. Vaqif Həsənovun yeganə istəyi qəbristanlıqda gördüyü işlərin ondan sonra da davam etdirilməsidir. Elmir Həsənov, Mirəl Əhbər Hüseynov, Saatlı. Bu sonuncu sujetimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışı.